Davam edir, əziz tamaşaçılar. Elə Formula 1 yarışları da artıq ikinci gündür ki, davam edir. Ötən gün ilk yarış günündə sərbəst yürüş keçirildi Formula 1 üzrə, daha sonra Formula 2 üzrə sərbəst yürüş və sıralama turu gerçəkləşdi. Amma ötən gün necə yadda qaldı, ümumiyyətlə Formula 1 haqqında biz hazırda studiyamızın qonaqları ilə danışacağıq. Onlar isə Formula 1 şərhçiləridir, Siyavuş Əliyev və Rəhim Əliyev. Hər birinizdə xoş gördük, sabahınız xeyirli olsun. Elə suallarımızı demək olar ki, hər ikinizə ünvanlayacaq. Dünənki açılışda ümumiyyətlə diqqətinizi nə çəkdi və ümumiyyətlə yarışın ilk günü nə ilə yadda qaldı? Buyurun. Hər şeydən əvvəl əlbəttə ki, qeyd edim, pandemiya dövrünə birli yarış olmamışdı. Keçən isə azarkeşsiz olmuşdu. Buyur azarkeşlərimiz var. Bəlkə siz də qeyd etdiniz. Turistlərin sayı hesabı yoxdur. Biletlər demək olar ki, hamısı satılıb. Və tribunlar doğrudan da insanlar hətta cümə axşamı, yəni 4-cü gündə gəlmişlər pit gəzintisinə, dünən də sərbəst sürüşlərə və tamaşaçıların çox olması bizim üçün fərəhdir ki, yəni insanlar artıq Formula 1-i gəlirlər izləməyə, Formula 1-ə baxmağa. Əsas, yəni mənim diqqətimi çəkən bu oldu və mübarizədən birbaşa, trastdakı mübarizədən söhbət gedirsə, əlbəttə ki, Red Bull-la Ferrari arasında mübarizəni gördük yenə də, mövsümün əvvəlindən davam edən mübarizə burada da özünü göstərdi. İndi hələlik sürücülər yeni təkərlərlə, yeni aerodinamika ilə trasımızı öyrənirdilər, baxırdılar, limitləri axtarırdılar. Mübarizə bir gün də davam edəcək, baxaq görə qalib kim olacaq. Hətta səhv etmirəmsə, Ferrari və Red Bull ilk ümumiyyətlə test yürüşündə ən yaxşı nəticə göstərib. Bəli, birincidə Perez Red Bull-dan birinci oldu, ikincidə isə Leclerc Ferrari-dən birinci oldu. Siyavuş Əliyev, sizə sual vermək istəyirəm və səmimi bir cavab gözləyirəm sizdən bundan bağlı. Baxın, illərdir Formula 1 yarışlarını şərh edirsiniz və paytaxtımızda keçirilən yarışları şərh etmənin həyəcanı da təbii ki, başqadır. Amma artıq illərdir siz bunu edirsiniz, o ilk günkü kimi həmin o həyəcanı saxlayırsınız, yoxsa artıq adiləşibsiniz? Qeyd edim ki, eyni sualı mənə dünən də vermişdilər bu həyəcanla bağlı. Yəni, mən istəməzdim ki, dünənkindən fərqli bir cavab verim, eyni cavabı vermək istəyirəm. Sözsüz ki, bu gün mən desəm ki, eyni ildəki, yəni 6 il bundan qabaq ki, həyəcan bu gün də var, onda biraz yalan danışmış olaram. Ümumiyyətlə, biraz da əvvələ geçsək, 13 il əvvəl ki, ilk Formula 1-i şərh elədiyimiz müddətə gəlib çıxsam və həmin həyəcanla bugünkü həyəcanı müqayisə etmək mümkün deyil. Formula 1 elə bir yarışdır ki, burada həyəcan özü yarışın gedişatında gəlir. Bir də görürsən ki, elə bir vəziyyət yaranır ki, həyəcan həddindən artıq artır. Misal üçün, elə bizim son yarışımızı qeyd edə bilərik ki, Verstappenin orada necə təkərinin partlaması baş verdi və bundan sonra əlbəttə ki, Hamilton səhvi baş verdi, Perezin qələbəsi baş verdi. Yəni, idman elə bir şeydir ki, orada əvvəlcədən həyəcanlanmaq, yəni həyəcanı gözləmək, çünki burada heç nə senariləşdirilməyib əvvəlcədən. Yəni, yarışın gedişatında hər şey baş verir və bunu da yalnız belə yarışın gedişatında biz ölçə bilərik. Bilmirəm, həyəcanın o vahidi var, yoxsa yoxdur, ancaq o ölçmək mümkün deyil. Rəhim bəyim, tamaşaçılara həyəcanlı dəqiqələr gözləyirmi bu yarışda, bu il? O da Siyavuşun dediyi kimi, yəni yarışın gedişindən asılıdır. Yəni ki, hansısa bir qəza mı deyim, ötmələr mi deyim, insident mi deyim, qalma-qal mı deyim. Yəni, yarışın gedişində nə baş versə, biz şərhçilər o üstündə bir 10 qatını qoyub tamaşaçılara çatdırırıq ki, tamaşaçılar da həyəcanlansınlar. Dünən bizim, biri var xarici turistlər, ondan başqa çıxış yolu yoxdur, onlar tribunada oturmalıdır. Amma yerli azarkeşlər qeyd edirlər ki, bizim Siyavuşla şərhimizi heç nəyə dəyişməzlər, yəni oturub televizə qarşısında izləyərlər. Sərbəst sürüşlər idi, düzdə orada böyük bir həyəcan yoxdur, böyük bir hadisə yoxdur. Amma yenə də biz çalışırdıq, həm məlumatlarla zəngin edək, bu əvvəlki yarışdan indiki yarış arasında 2 həftəli fərqi, sonra keçən ilki yarışımızdan indiki fərqi. Amma artıq bugün ciddi mübarizə başlayır xüsusən sıralama turuna və sabah yarışın gedişində. Ümid edirəm ki, belə deyim ki, sözlər bizim xətrimizə dəyməyəcəklər. Bir nəsə bir action zad yaşayacaqlar. Biz də ki, onu yenə qeyd etdiyim kimi tamaşaçılara ötürəcəyik. Davam edirik, əziz tamaşaçılar. Formula 1 yarışlarından danışırıq və söhbətimizi də elə studiyamızın qonaqları ilə davam edirik. Azərbaycan Grand Prix-si ümumiyyətlə ölkəmiz üçün əhəmiyyətli hadisələrdən biridir və bu yarışın əhəmiyyətindən danışmaq istərdim. Ümumiyyətlə, həm idman yarışı deyil, həm də bir sıra üstünlükləri var bu yarışın. Sözsüz ki, bu yarışı qiymətləndirmək üçün mütəxəssislər lazımdır və bunu da biraz izah eləmək lazımdır. Çünki çoxlar deyir ki, Formula 1 Azərbaycan nəyinə lazımdır, nəyə lazımdır. Həqiqətən də əsas vacib suallardan biri budur ki, bunu nəyə görə keçirdirlər? Yəni, bunu izah eləmək deyəndə mən onu deyim ki, bax, 2 gün əvvəl artıq rəsmi şəkildə bir məlumat da çıxdı ki, Azərbaycan iqtisadiyyatına 500 milyondan artıq xeyir verib Formula 1 yarışları.
Formula 1 yarışlarının bir ölkənin iqtisadiyyatına, hansısa bir ölkəyə birbaşa xeyri, faydası olmasa da, onun gələcəyinə perspektivdə çox böyük faydası var. Ya da götürək biz misal üçün Malayziyanı. Yəni bir neçə il əvvəl Malayziya neçə illər ardıcı olaraq yarışları keçirtdi. Çoxları Malayziya kimi bir ölkəni tanımırdılar. Bundan sonra Malayziya bir tanınan oldu. Malayziyanın avia şirkətləri də başladı işləməyə. Malayziyanın inşaat strukturları da işləməyə. Turizm obyektləri başladı işləməyə. O cümlədən də biz. Mən bir daha vurgulayım ki, bax, Formula 1 yarışı və turistlərin gəlişi nə deməkdir? O deməkdir ki, birinci bizim hava xəttimiz işləyir. Bizim havalimanımız işləyir. Oradan gəlib düşəndən sonra bizim digər nəqliyyat vasitələrimiz işləyir, yəni taksilər işləyir. Gələn insan özü üçün nəsə bir yemək alır, ictimai yaşa obyektləri işləyir. Sonra restoranlar, otellər, bunlar hamısı işləyir. Yəni bu gələn turist də əcnəbi turist yəni elədir ki, bu insan harada getdisə bir nəsə bir xərcləyir də, gedəndə də nəsə alırım aparır, ya suvenir alır, ya nəsə bu ölkədə buraxılan, istehsal edən bir şey aparır. Yəni bütün bunlar hamısı dolayısı yolla ölkə iqtisadiyyatına xeyir verir. Yəni bir var ki, hər hansı bir yarış keçirilir, gəlirsən o bileti alırsan, sırf elə həmin yarışın təşkilatçısına pul gedir. Bir də var ki, əhatə dairəsində baxanda görün nə qədər insanı bu əhatə edir, nə qədər insan bundan faydalanır. Sözsüz ki, bütün bunlar hamısı əlbəttə ki, bilavasitə bunu ölçmək mümkün deyil ki, yəni, nə qədər xeyir oldu, nə qədər faydası oldu. Ancaq yenə deyirəm ki, yəni, bunu tapmaq, yəni, ortaya qoymaq ki, yəni, ölkəyə nə qədər xeyir gəlib, nə qədər fayda verib, bunu mümkündür. Və yenə qeyd edək, bunu dəfələrlə biz qeyd eləmişik. Formula 1 auditoriyası çox genişdir, çox böyükdür, həddindən artıq böyükdür. Yəni, bunu müqayisə etmək mümkün deyil. Adicə elə, misal üçün, bir maşının qiymətini biz götürüb isə, kim bu neçəyədir, onda bilərik ki, bu yarışların auditoriyası... Yəni, əslində, bəli, ən bahalı idman növüdür. Yəni, bu bahalı idman növüdürsə, deməli, buna ardasa pul da bıraxılır da, maya da qoyulur. Yəni, götürülən mayanın, yəni, ora qoyulan sərmayəni biz elə oturub görsək, görərik ki, auditoriya nə qədər böyük. Çünki bir şey var ki, misal üçün, ona 5 nəfər baxır, heç kim ona, məsəl üçün, 100 milyon pul qoymaz. Ancaq bir şeyə ki, məsəl üçün, 5 milyon adam baxır, onda istəyərlər ki, ora pul qoysunlar. Yəni, loru dilində düşüb, yəni, bunu mən vurgulamaq istədim ki, auditoriya genişdir, böyükdür. Bir Formula 1-də baxılan auditoriyanın, misal üçün, başqa idman növlərini mən istəmirəm ki, biraz aşağılayım, ancaq əslində, həqiqətən də bu belədir. Həm də digər tərəfdən, buyurun, Rəhmət. Avstraliya Grand Prix-sini misal çəkmək istəyirəm, Melbourne-da. Orada hər il o Yaşlılar Partiyası var, nə bilim, o parkın içində də deyən etiraz edirlər ki, burada bir yarış olmasın. Amma Victoria ştatı da oranın ixtisasları oturlar, hesablayırlar ki, bu yarış nə qədər xeyir gətirir. Yəni, ona görə o partiyanın tələbini ləğv edirlər. Üstəgəl, bu deməli, şənbə və bazar günü 150 min tamaşaçı tribunaya toplaşmışdı. Amma cümə günü harası 70 min. Və onlar belə fikirləşdirir ki, gələn ildən cümə gününü qeyri-rəsmi iş günü elan edəcəklər. Yəni, iş günü olmayacaq. Bəli. İş günü olmayacaq ki, bəli. Geri iş günü elan olmayacaq ki. Yəni, insanlar gələ bilsinlər yarışa. Təsəvvür edin. Çünki nə qədər çox insan da gəlsin 5-ci gün, o da puldur. Yəni, insanlar onun o maliyyə tərəfini fikirləşirlər ki, necə şərait düzəldək ki, insanlar gəlsinlər yarışa baxsınlar. Və elə yarışa baxmaqdan danışmışkən, bugün tamaşaçılarımızı maraqlandıran suallardan birini verim ki, bax, bugün, sabah ərzində hansı proqramlar gözləyir, nələr olacaq, istər yox haqda qısaca danışasınız? Bilirsiniz, elə bəyəkki sualın davamı kimi alınır biraz uzaqdan gəlində. Yəni, bizim ümumiyyətlə şəhər trası olduğuna görə tribunaları yerləşdirmək çətindir. Yəni, boş yer tapmaq çətindir. Cəmi 30 min tutum olan tribunalarımız var. Və otel tutumu Bakının harası 20-22 mindir. Yəni, ona görə gələn qonaq birinci otel məsələsini həll eləməlidir, qalmağa yer olmalıdır, ondan sonra bilet almalıdır. Yəni, bu 22 min bilet satılır hamısı. Yerdə qalan 7-8 min bilet bizim yerli insanlar üçün satılır. Biraz bax, o ləng gedir, çünki biletlərin qiyməti doğrudan da bahadır. Yəni, bu forma bir beynəlxalq brend olduğuna görə orada müəyyən şərtlər var və şərtlərdən bir biletin minimum qiymətidir. Sən məcbursan o qiymətdən ya yuxarı satmağa, ya təxminən o qiymətə satmağa. O da yüksək qiymətdir. Ona görə həmişə bizdə xarici müğənnilər dəvət olunurdu, biraz şov təşkil olunurdu. Məhz bizim azarkeşlər üçün idi onlar. Amma indi artıq elə bir səviyyə çatıb ki, Formula 1-in belə deyim, reklamı. Yəni artıq bizim azarkeşlər də sevirlər bu idmanı. Bizim azarkeşlər də o, belə deyim ki, bilet almaq iqtidarında olanlar çoxdur. Ona görə, yəni ki, bu il və biraz pandemiyanı da nəzərə aldılar. Bu il xarici müğənni olmayacaq. Yəni nə dünən olub, nə bugün olacaq, nə sabah olub. Daha dəqiq desək, televiziya tamaşaçılar. Hə, televiziya tamaşaçılarını yarış gözləyir. Əsas yəni ki, maraqlı mübarizə gözləyir. 13.30-da deməli F2-nin, Formula 2-nin bugün sprint yarışı var. Ardınca saat 15-də Formula 1-də 3-cü sərbəst sürüşlərdir və 18-də də ki, artıq bizim təsdifatdır. Və onu da qeyd edirəm ki, yəni İdman Azərbaycan kanalında həm dünən, həm də bugün biz
Demek olar ki, bu hala 13'dan başlayarak, ta ki saat 19'a kadar, yani Formula 1 olacak. Başka sabah şey da esas günlerden. Bəli, sabah da esas gündü, F2'li orada ve bir de yarışlı ve bir de yarışlı. Bir de kısa bir sualım var, ben redaktorumla xayiş edeceğim ki, vaxt versinler. Sizden bakın, Fərid de bize dedi ki, Paris'in qalib olmasını istiyor. Mənim maraqlıdır, sizin favoritleriniz kimdir ve prognozlarınız nədir? Buyurun, rəhməli. Mən Fərid düz dedi Paris istəyirəm, amma sonra əlavə elədi ki, bəs sinema Bakı sindromu davam eləsin. Mən də sizdən Bakı sindromu davam eləsin, amma mən istəyirəm ki, hansısa başqa bir sürücünün ilk qələbəsi olsun. Ya Carlos Sainz'in ilk qələbəsi olsun, ya George Russell'ın ilk qələbəsi olsun. Yəni ki, həmişə ilk qələbə daha yadda qalan olur. Ömrü bu həmişə danışır ki, karyeranın ilk qələbəsi məsələn filan yerdə qalır. Bəlkə də bilmək olmaz yeganə qələbəsi olacaq karyerasında, düzdürmü? Ona görə yadda qalan olsun deyə istəyirəm ki, bax bu iki sürücüdən biri. Ehtimal da var qalib olmasına. Ehtimal var. Sen de Carlos Sainz'in ehtimalı var. Ama daha çok bookmakerler Verstappen'in galip gelmesini vurguluyorlar. Bookmakerler mesela bilirler deyirler ümumiyyatı ama yine deyim ki hiç kimse ortalanmayıp da. Mesela keçen de Verstappen idi bookmakerlerde. Verstappen doğrudan da liderli edirdi. Qələbə də esas namizə deyirdi. Son anda olmadı. Ama tek son anda olmadı. Siyavuş Məlim, siz necə düşünürsünüz? Kim galip gelecek? Ben ümumiyyatla həmişə İspanların hazır kişi olmuşam. Ona göre istedim ki sözsüz Alonso, Sainz veya da Perez olsun. Bu üç nəfərdən biri. Ancaq bayağı başlayanda söhbətimizə həyəcan haqqında siz sual verdiniz. Mən istədiyim odur ki, bax, həyəcan nə zaman olur? Yarışda intriqa olsun, qalsın. Ona görə də mən istərdim ki, zəiflərdən, arxada olanlardan kimsə qələbə qazansın ki, turnir cədvəlində sıxlıq olsun. Biz də bu il çempionatı sonuna qədər o həyəcanı qoruyub saxlaya bilək. Çox maraqla şərh edək. Təşəkkür edirik. Qeyd edək ki, studiyamızın qonaqları Formula 1 şərhçiləri Siyavuş Əliyev və Rəhim Əliyev idi.